Əliyev türklərin gəldiyi gün ruslara bu mesajı verdi. 10 noyabrda üç tərəfli razılaşmadan sonra Qarabağda əsir götürülən ermənilər müharibə əsiri yox, terrorçulardır və dövlətə qarşı cinayətə görə məsuliyyətə cəlb olunacaq. Prezidentin Ulusa Akarı qəbul edərkən dediyi onlar müharibə əsirləri sayıla bilməz, onlar terrorçudurlar sözlərinin açması budur. Hadrutda terror hücumu törədən erməni silahlıların bir qismi zərərsizləşdirildi, bir qismi əsir götürüldü. Saylarının 170-ə yaxın olduğu, bir hissəsinin sülh məramlara təhvil verildiyi haqda məlumatlar var idi, lakin rəsmi rəqəm açıqlanmayıb. Hələlik 62 əsirin olduğunu ispatlayan görüntülər və erməni tərəfinin açıqlaması var. Şirak vilayətinin Artik şəhər merinin mavini Boris Avagyan deyib ki, Rusiya sülh məramlılarının komandanı Rüstəm Muradov ona 62 əsirin Bakıda olduğunu və onları qaytarmağa kömək edəcəyini bildirib. Prezidentin sözləri isə rəsmi Bakı üçün bu ermənilərin əsir yox terrorçu olduğunu göstərir və qaytarılacaqları ehtimalını sıradan çıxarır. Və burada ermənilərlə ruslara ayrı-ayrılıqda verilən mesajlar var. Ermənilərə, bir dağlı Qarabağ ərazisindəki bütün erməni silahlılar terrorçudur. İki Azərbaycan öz torpağında silahı təhvil verməyənlərə qarşı antiterror əməliyyatı keçirəcək və bu şəxslər daxili qanunvericiliklə məsuliyyətə cəlb olunacaq. Üç ermənilərin silahlı yeri qoymaqdan başqa çıxış yolu yoxdur. Ya həbs ediləcək, ya da məhv ediləcək. Ruslara bir ermənilərin yaşaması üçün ayrılan və rus sülh məramlılarının yerləşdiyi ərazilər Xankəndi, Xocalı və Xocavənd Azərbaycan yurisdiksiyasına daxildir. İki sülh məramlılar bu ərazilərdəki silahlı erməniləri razılaşmaya uyğun olaraq silahsızlaşdırmalı və bölgədən çıxarmalıdır. Üç əks təqdirdə atəşkəsin pozulub-pozulmamasından asılı olmayaraq Azərbaycan dövlətə qarşı təhlükə mənbəyi kimi bu terrorçuları təmizləyəcək. Ölkədə baş verənlər Azərbaycanın daxili işidir və Rusiya Qarabağda sadəcə atəşkəsə nəzarət mandatına sahibdir. Prezidentin Türkiyənin monitoring mərkəzində fəaliyyətə başlamağa hazır olmasından sonra məhz Akarla görüşdə bu mesajı verməsi vacib məqamdır. Bunu cəmiyyətə də ötürülmüş mesaj kimi qəbul edə bilərik, narahatlıq doğuran məsələlərin həll üçün zamanın yetişməsi lazımdır. Misal üçün, Türk hərbçilərinin bölgəyə rəsmi gəlişinə qədər gözləmək kimi. Və rəsmi Bakı bununla həm də araki terrorçu elan etmiş oldu. İlk fürsətdə problem aradan qaldırılacaq. Ordumuz post qurdu və ermənilərə daha 2 gün vaxt verdi. Azərbaycan ordusu Şunluq kəndində özbaşına olaraq zəbt edilən ərazilərimizi bərpa edib və sərhədi müəyyənləşdirib. Axaraz xəbər verir ki, bu barədə Sünnikin Şunluq kəndinin rəhbəri Akop Aşakyan qeyd edib. O bildirib ki, artıq hər şey bitdi, Azərbaycan ordusu zəbt edilən ərazini tərk etməsi üçün ermənilərə 5 yanvara qədər vaxt verdi. Artıq kənddən post da qurulub, 5 yanvara qədər vaxt veriblər. O tarixdən sonra heç kim qalmamalıdır. Bizə ancaq bu uniformanı çıxartmaq qalır. Aşakyanın yaydığı videoda isə əraziyə rus sülh məramlılarının da gəldiyi və erməniləri ərazidən köçürməyə yardım etdiyi görünür. Qeyd edək ki, ərazilərimiz işğal altında saxlanıldığı zaman ermənilər sərhədi qabağa çəkib və burada həm məskunlaşıb, həm də torpağımızı istismar ediblər. Görüstəki Şunluq kəndindəki 12 binanın da Azərbaycan ərazisinə düşdüyü bildirilmişdi. Ermənilər səyasızcasına zəbt etdikləri ərazilərdən əl çəkmirlər. Hətta öz arxivlərindəki xəritələrdə bu ərazilərin Azərbaycana məxsus olması üzə çıxandan sonra da bunu çox ağırlı qarşıladıqlarını bildirirlər və inadla günlərdir ərazini boşaltmaq istəmirlər. Erməni həyatsızlığı bitmir. Rus sərhədçiləri çağırdılar ermənilərin Sünik mahalındakı Şunluq kəndində Azərbaycan ərazisini qəsb etmək həyatsızlığı davam edir. Axaraz xəbər verir ki, Sünik qubernatoru Melikset Fagosyan artıq əraziyə erməni hərbçi və sərhədçilərinin gəldiyini, eyni zamanda Rusiya sərhəd xidməti dəstəsinin də orada olduğunu bildirib. O qeyd edib ki, Rus sərhədçiləri sərhəddə o cümlədən Gorus-Qafan yolunun Azərbaycan ərazisinə düşən 21-ci kilometrliyində dayanıblar. Rus sərhədçilər həm də Şunluq kəndindədir. Yerli əhalini provokasiyaya uymamağa və gərginlikdən qaçmağa çağırılır. Ermənistan ordusu sərhədçiləri və Rus sərhədçiləri vəziyyətə nəzarət edir. Qeyd edək ki, torpaqlarımız işğal altında olarkən Şunluq kəndinin sakinləri sərhədi keçərək Azərbaycan ərazilərini istismar ediblər, hətta torpaqlarımızda evlər, obyektlər də inşa ediblər. Hazırda isə onlar zəbt etdikləri ərazilərimizdən çıxmamaq üçün bütün həyatsızlıqlara gedirlər. Ermənistan sərhədlərini qoruyan rus sərhədçilərinin də sözü gedən hissənin Azərbaycan ərazisi olduğunu bildirməsinə baxmayaraq ermənilər hələ də inad edirlər. Azərbaycan ordusu isə sözü gedən sahənin və 12 binanın boşaldılması üçün ermənilərə verdiyi vaxtı 5 yanvara qədər uzadıb. Kənddə isə ordumuz artıq post qurub. Qarabağda dəyişiklik. Rusiya razılaşmanı pozdu. Türkiyə, Kiv, Azərbaycan və Ermənistan arasında ötən ilin noyabrın 10-da imzalanan razılaşma çərçivəsində sülh məramlı qüvvələr olaraq Qarabağa gələn Rusiya hərbçiləri sənədin müddəalarını pozub.
Ahraz Avropa İnfo'ya istinadən xəbər verir ki, bu barədə Türkiyənin Yeni Şəfəq qəzeti məlumat yayıb. Məqalədə bildirilib ki, Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyunca xidmət edəcək sülh məramlılarının sayının 1960 nəfər olacağı qərarlaşdırılsa da, rusların fərqli şəxslər və vəzifəlilərlə bölgəyə göndərdiyi personal 5000 nəfəri keçib. Rusiya rəhbərliyi mövcud hərbçilərlə yanaşı Fövqəladə Hallar Nazirliyinin işçiləri, texniki mütəxəssislər, həkim və tibb bacıları ilə birlikdə bölgəyə inşaat işlərində çalışmaq üçün texniklər də göndərib. Bölgədə rus sayının daha da artmasından əndişə edilib. Rusiya sülh məramlı qüvvələri ilə bölgəyə gələn hərbçilərin Qarabağın dağlıq bölgələrində tam təchizatlı təlimlər keçməsi də beyinləri qarışdırır. İstər erməni silahlı qüvvələri ilə, istərsə də qondarma dilin rəhbərləri ilə görüşən Rusiya hərbçilərinin burdan yaydıqları səmimi görüntülər Azərbaycan ictimaiyyəti arasında narahatlıq yaradır. Bölgədə Rusiya qüvvələri olduğu halda ermənilərin hələ də dağlıq ərazilərdə aktiv fəaliyyət göstərərək müxtəlif hücumlar təşkil etməsi insanlarda sual yaradır. Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Qarabağlı Umud Mirzəyev imzalanan müqaviləyə görə Rusiya sülh məramlı qüvvələrində 1960 əsker olmalı idi. Bu sayın 5-10 min olduğunu düşünmürəm, amma ruslar daha çox adam göndərdi. Rusların nəzarəti altındakı ərazilərdə ermənilərdən qalan silahlı dəstələr tamamilə çıxarılmalı idi. Rusiya komandanlığı erməni kəşfiyyat zabitlərinə çox xoş münasibət bəsləyir. Qondarma qırım bayrağı altında müxtəlif pozalar verirlər, bunlar ürək açan məsələlər deyil. Azərbaycan ordusu ilə birlikdə bölgədə türk əskərlərinin çox olmasına üstünlük verilməlidir. Bu məsələdə qərarlar verilməlidir, deyib. Rusiya sülh məramlılarının komandirinin Xankəndini ziyarət etdiyini xatırladan Bayburt Universitetinin əməkdaşı Ramin Sadıqov bildirib. Burada sülh məramlı qüvvələrə qarşılanma mərasimi keçirildi. Tort kəsildi, amma tortun üzərində iki bayraq vardı. Separatçı qüvvələrin bayraqları olan bu pozalar cəmiyyətə bir mənalı qarşılanmır. Rusların razılaşmanın ziddinə olaraq separatçı qüvvələri tərəf kimi görmələrinin səhv olduğunu qeyd edən Sadıqov deyib ki, rəsmi olaraq hesabat verməsələr də davranışları tərəf olduqlarını göstərir. Qondarma Fövqəladə Hallar qüvvələri qondarma dövlət məmurları ilə görüşürlər. Bunlar konsensusa zidd olan davranışlardır. Ramin Sadıqova qeyd edib ki, orada tərəf Azərbaycan və Ermənistandır. Rusiyalı ekspert Maksim Şevçenkonun son zamanlarda verdiyi açıqlamalara diqqət çəkən Ramin Sadıqov bildirib ki, Rusiyalı mütəxəssis bölgədə 32 modul şəhərciyinin inşasının gözləndiyini açıqlayıb. Şevçenko 32 modul hərbi şəhərciyinin hər birində 300 nəfərin yerləşəcəyini bildirir və dəqiq bir hesablama aparıb. Bu hesablamaya görə bölgəyə gələcək rus əskərlərinin sayı 10 minə çatır. Sözü gedən hərbi şəhərciklərdən ikisinin tikildiyini qeyd edən Sadıqov, qalan modul şəhərciklərin nə zaman qurulacağını məlum olmadığını bildirib. Son zamanlar vətəndaşlara qarşı onlayn dələduzluq faktları artmaqda davam edir. Kompüter insidentlərinə qarşı mübarizə mərkəzindən verilən məlumata əsasən, növbəti dələduzluq nümunəsi vətəndaşların müəyyən saxta səhifələrə yönləndirilməsi ilə onların məlumatlarının güya ilə keçirilməsi ilə qorxutmaq və şantaj edərək onlardan öz hesablarına ödəniş edilməsinə nail olmaqdır. Vətəndaşların belə dələduzluq hallarına qarşı diqqətli olmaları, belə hallarla üzləşdikdə isə müvafiq saxta domenlərin bloklanması üçün məlumat vermələri tövsiyə olunur. Bitcoin'in qiyməti 31 min doları keçib, bu barədə CoinDesk məlumat yayıb. Nəşir yerli vaxtla 16:43-də Bitcoin'in qiymətinin 31.299 dollar olduğunu qeyd edib. Vətən müharibəsi başlayan gündən hərbi xidmətə yollanan daha sonra oktyabrın 3-dən bugünə kimi heç bir xəbər çıxmayan Yusifov Əli Sülləddin oğlundan sevindirici xəbər var. Yeni Abaskom xəbər verir ki, bununla bağlı atası Sülləddin Yusifov sosial şəbəkələrdə paylaşım edib. O paylaşımında oğlu ilə bağlı Neftçala rayonundan olan bir ananın ona zəng etdiyini qeyd edib. Salam gözəl xaldım. Bacılarım, qardaşlarım. Dünən bir ana Neftçala rayonundan zəng edərək dedi ki, sizin oğlunuz Əli Yusifov və mənim oğlum İmanov Məmmədağa əsir düşüblər. O anaya məlumat verilən kimi dərhal Qızıl Xaç nümayəndəliyinə xəbər verib. Çox şükür ki, oğlumdan gec də olsa bu xəbəri ala bildik. İnşallah cənab prezident Yusifov Əlini və İmanov Məmmədağa balamızı tezliklə vətənə qaytarar. Bu işdə biz valideynlərə kömək etmək istəyənlər 0552443688 və 0602443688 nömrələrinə zəng edə bilər. Qeyd edək ki, 3 aydan artıqdır ki, oğlu Yusifov Əlidən xəbər ala bilməyən Sülləddin Yusifov sosial şəbəkələrdə mütəmadi paylaşımlar edir. O, oğlunu yuxusunda gördüyünü və yuxuda ona əsirlikdə olduğunu deməsi ilə bağlı qeydlər edirdi.